Hər vaxtınız xeyir, Realin TV-dasanız. 1993-cü ilin iyun hadisələrini çoxları yaxşı xatırlayır. Həmin dövrlərdə ölkədə özbaşınalıq, xaos hökm sürürdü. Siyasi hakimiyyətsizlik geniş miqyas almışdı. Qanunsuz silahlı dəstələr ölkə daxili vəziyyətə nəzarəti ələ almışdı. Bu cür vəziyyət təbii ki, cəmiyyətin təhlükəsizliyini və dövlətin gələcəyini sual altına qoyurdu. Əslində iyun hadisələri birdən-birə baş vermədi. Respublikada hakimiyyət böhranının kökü, vətəndaş müharibəsi və müstəqilliyin itirilməsi təhlükəsi hələ bir neçə il əvvələ gedib çıxırdı. Belə ki, 1991-ci ildə Azərbaycan müstəqillik qazandıqdan sonra dövlət quruculuğu istiqamətə də heç bir addım atılmadı. İdarəetmə sistemi iflic vəziyyətə düşdü. Siyasi parçalanma dərinləşdi. 1992-ci ildə hakimiyyətə gələn Axey müsahibət cütlüyü də ölkədə gerayən edən hadisələri düzgün qiymətləndirə bilmədi. Bütün bu məsələləri məşhur 90-ci illərdən olan professor Şahlar Əskərova birlikdə müzakirə edəcəyik. Hoş gördük Şahlar müəllim. Hoş görüşlər. Əşqar bəyim, istəyirəm ki 28 il əvvələ qayıdaq, 1993-cü il iyun hadisələrinə. Nə baş verirdi ümumiyyətlə? Hakimiyyət uğrunda mübarizə aparanlar sizcə niyə belə deyək ki, ölkəni idarə edə bilmədilər? Bəli, siz onu düz qeyd etdiniz ki, həmin o zamanlar ölkədə xaos var idi, idarə etmə yox idi və yaxud da belə demək ki, siyasi idarəetmədə çoxlu insanlar öz idarəetmədə özün səniyirdi. Silahlı dəstələr də çox idi. Amma Azərbaycan müstəqilliyini bəyan etmişdi 18 oktyabrda. Azərbaycan xarici dövlətlər Azərbaycanın müstəqilliyini tanıyıırdı. Axşamlar televizorda hansı ölkələrdən biz təbriklər alırdıq ki, Azərbaycan müstəqil olub. Ancaq e, e, müstəqillik Real müstəqilliyə çevirmək lazım idi. Çünki biz Sovet dövlətindən qopmuşduq. Ərazimiz müstəqil elan olunmuşdu. Amma düşüncələrimiz Sovet düşüncəsi idi. Nə dəyişməldi beynində başda onu bilmirdi. Yəni müstəqil qərar verə bilmirdik. Hə, müstəqil dövlətə uyğun qərarlar verə bilmirdik. Ona görə çəkişmələr çox olurdu, mətbuatda çox deməli çoxca bir-birini tamam elən e, debatlar gedirdi. Sonra dediniz İyun ayının 4-də polkovnik Azərbaycan ordusunun bir polkovniki qiyam təşkil elədi və bu qiyamı mövcud hökumət hakimiyyət yatıra bilmədi. Yəni ki söhbət e, Surət Hüseynovdan gedir. Bəli, Surət Hüseynovdan gedir və Elçibey o zamanlar prezidentdi. Elçibey ətrafında olan insanlar kimi deyirdi. Sürət Səyunov bu, bu üzərinə təyər ilə hücuma keçəcək, qoşunla hücuma keçəcək hərəkət söz deyirdi. Ancaq məncə mən elə bilərəm ki, ən düzgün qərarı elə Elçibey verdi. O Azərbaycan hakimiyyətini idarə etməyə Heydər Əliyevi cəlb etmək istədi və ona görə bir neçə əfə təyər göndərdi. Am Həidər Əliyev gəlmədi. Axırıncı təyərə 9 iyunda göndərildi və Həidər Əliyev 9 iyun tərəsi ilə gəldi. Mənim yadımdadır. O zaman mən də demək, hava limanındaydım. Tərədən düşdü. Heçcəsindən görüşədə bilmədi. Vaxt yox idi. Belə əllə də yaxında olanların ardında da görüşə bilmədi. Mindi maşına, getdi düz prezident aparatına. prezident aparatına gitti. Bu 9'u iyinde oldu. Sonra hadiseler bir oldu ki Heder Elif Gence'ye gitmek kararına geldi. Ve yap aktivlerinden de altı nefer, jurnalistlerle birlikte, çoklu jurnalistlerle birlikte Heder Elif gitti Gence'de. Fırat Söylov'dan da görüştü, cemaatle görüştü. Hemen o her bir siyere gitti. Yani bunların hamısını görüşenden sonra tam mükəmməl məlumat yığandan sonra gəldi parlamentdə çıxış etdi. Hə çıxış etdi və parlamentdə e hakimiyyətin bir qolunu öz boynuna götürdü ki, bəli. Mən də Azərbaycanın bu vəziyyətində qoşulmalıyam. Onun çox gözəl sözləri var ki, mən bilirəm ki, Azərbaycanda biz nələr etmişik, nələr qurmuşuq. Mən eşidəndə ki, bütün bunlar hamca dağılır. Mən bir cana qala bilməzdim. Hökmən gəlməli idi. Dağılır. Hə, Hökmən gəlmə və gəldi. Hə e, bəyanatını dedi. Hansı istiqamətdə gedəcəyəm dedi. Hətta belə sözlər dedi ki, Azərbaycanın müstəqilliyi yolunda özümü, bu balalarımı qurban verməyə hazıram. Bəli. Hə bütün bu cür çıxışlardan sonra Heydər Əliyev səsənə Milli Məclisin sədri seçildi. Və o ərəfədə Heydər Əliyevin çox maraqlı çıxışları var idi. Onu izləyənlər axtarıb tapsa çoxular. Bir misal ki, çıxışın birində deyirdi Heydər Əliyev: "Biz yeni dövlət qurmalıyıq. İlə dövlət qurmalıyıq ki, bu bundan qabaqcı ki, dövlət kimi bir tərəfə əyilməsin və dağılmasın. Möhkəm olsun bu dövlət." Bu dövlətin belə bir dövlət qurmaq üçün biz iki şərt şey etməliyik. Birinci cərəp Azərbaycanın müstəqil dövlət olmasını hamı qəbul etsin. Bütün vətəndaşlar qəbul etsin. Bu bir, ikincisi də hər kəs ümumi mənfəəti şəxsi mənfəətdən üstün tutmalıdır. Bu şərt daxilində biz dövlətimizi qura biləcəyik. Bunu o zaman demişdi ki, o zaman İsərdən Azərbaycan qorusun, qorpasın deyən parlamentə səs verməyə gedəndə yüzlərlə dəftər demişdi ki, Azərbaycan müstəqil yaşaya bilməz. Bunu nəzərə alaraq dedi, hamı cəri Azərbaycan müstəqil olmasın qəbul etsin. Və beləliklə həmin dövrdən sonra ə, deməli Heydər Əliyev hakimətə gəldi. Sonrasında siz bilirsiniz Elçbək təqribən 1-2 gündən sonra Çələçkəyə getdi. Və... Bə, o məqamlara qayıdacağıq şahlar müəllim. Hə. Ümidlə Heydər Əliyev iyunun 15-də hakimiyyətə gəlenə qədər ölkədə bəzi proseslər cərəyan eliyirdi. -hə. Ümumiyyətlə, belə deyək də, bu axıcı müsavat cütlüyü hakimiyyəti dövründə xaos yaranmışdı ölkədə. Bir tərəfdən hakimiyyət uğrunda mübarizə, digər tərəfdən isə Erməni silahlı birləşmələri bundan istifadə edərək bizim torpaqlarımızı işğal edirdilər. Bununla bağlı nə istərdiniz fikir bildirərsiz? Hə, bu əlbəttə demək lazımdır. Görünür, təkrar-təkrar demək lazımdır insanların beynə içməldi. Belədir ki, 1 Karabağ... Qarabağ savaşında biz tüfəksiz, quş tüfəngi də cəmaatın əlindən alınmışdı, yığılmışdı. Bu elə-belə deyil axı. Müharibənin gün idi burada. Hə? Onda kimlər idarə etmə? Ki? İdarə etmə gün açardı. Bu quş tüfəklərini də alınıb, amma tank belində, top belində gəldilər Karabağ'ın. O hissəsini tutdular, 7 rayonda tutdular. Son 200 ildə insan həyatını yaxşılaşdıran, asanlaşdıran beş ixtira. alimlər, fitroloqlar s. s. onun biri motordur. benzinin enerjisini hərəkətə çevirən motordur. ikincisi səsin uzağa verilməsidir, telefondur. üçüncü tibabətdə çox böyük uğurlar gəlibdi. insanların ömrünü də artırıbdı. mən detallə dərində getmək istəmirəm. dördüncüsü kompüterdir ki hesablamanı hədsiz dərəcədə asan başdırıb 5-ci idarəetmədir. Çox maraqlıdır ki, həmin dövrdə bizdə idarəetməni bilən insanlar yoxudu demək olarcı. Yoxudu. Heçəs bilmirdi idarəetmə çox böyük və mürəkkəb bir nəzəriyyədir. Çünki idarə etdiyin cəmiyyət sistem sadə deyil. Bu qələm kimi sadə deyil, o mürəkkəbdir o insandan ibarətdir o qadından ibarətdir kişidən ibarətdir səvasından ibarətdir səvatdan ibarətdir ixtisasını biləndən bilməyən o qədər mürəkkəbdir ki idarəmə bunların hamını yerədilin biləsə. Hə bunun dilin bilmək üçün idarə etmək qabiliyyətini olmalı Deməli idarəetməni bilməməsi səbəbindən bu hadisə baş verdi. Bəli, bəli, idarəetməni zəif bilməyimiz səbəbindən o zaman. E, Şəhriyar Məmmədov ölkədə baş verən e, xaos e, Gəncə qiyamına yol açdı. Bilirsiniz ki, e, bunun əsas təşkilatçılarından da biri bayaq qeyd etdik, Sürət Hüseynov idi. Ümumiyyətlə kim idi o, hakimiyyətə necə gəlmişdi? Çünki bir çox insanlar onu e, təsadüfi insan kimi xarakterizə edir. Vallah mən o dərindiyinə qədər bilmirəm, yəni o dərindiyinə qədər də siyasətlə heç məşğul olmamışam amma bir sialı içimə mən də bunu eşidirdim ki, Süfrət Süənov Yevləxda olan hansısa çox belə e, zəngin bir zavodun direktoru idi, yun zavodunun direktoru idi. Və bu adama Etchev heyət də çox deməli güvənirdi. Güvəndiyinə görə onu həm ordan e, milli qəhrəman adı vermişdilər, həm deməli böyük bir ordunun komandiri elan etmişdilər belə. Yəni hakimiyyət uğrunda Elçbəy'dən sonra Caşmat uğrunda ziddiyyətlər, hakimiyyət uğrunda ziddiyyətlər başlamışdı. O, deməli, isyan elədi dövlətə qarşı və bu isyanı da e, hakimiyyətə atıra bilmədi. Məcbur oldu e, Heydər Əliyevi Naxçıvandan çağırmaq. Mən öz düşüncələrimi deyəcəm, özü politoloq deyil, bu texniki baxış tərəfindən gəlir. E, belə bir nəzəriyyə var, məncə bu nəzəriyyə də Troçskiyəndir. Permanent haç e, inqilablar nəzəriyyəsi. Əgər hansısa bir ölkədə, Avropanın bir ölkəsində sosial inqilabı qalib gələrsə, bu nümunə olacaq və digər ölkələrdə də yavaş-yavaş sosial inqilabı qalib gələcək. Buna permanent inqilablar nəzəriyyəsi deyirlər. Azərbaycanda permanent hakimiyyət dəyişikliyi başlamışdı. 4-ü 5-ə getmişdi. Bir növbəti permanent hakimiyyət dəyişəndən sonra Azərbaycan parçalanırdı. Yenə yani düşünürsüz ki, Gəncə qiyamından sonra indi parçalanabilirdi Azərbaycan. Hı -hı. Bunu parçalamaq üçün də böyük dövlətlərin planları var idi. E, bunu planlar qəzetə də çıxırdı. Nə bilim, ancaq Bakı gubernat bir guberniya olacaqdı. Flan rayon, flan yerə veriləcək, flan ərazi, flan kəs belə şeylər gedərdi. Ona görə bu yeganə Elçibey deməli bu düz addım atmadı bu baxımdan ki ə e, Vəzirovdan sonra Mütəllibov gəldi. Mütəllibovdan sonra, eee, deməli, Mütəllibov getdi mart ayının e, may ayında idi, getdi, təzədən gəldi. Yaqub Məmmədov gəldi. İsa Qəmbər gəldi. Elçibəy gəldi. Növbəti kim qalmışdı Azərbaycan siyasi həyatında? Siyasi uduzu yox idi. Bir Ətivar Məmmədov qalmışdı. O da gələndə elə o da bu zümrədən olandı. Gedəndən sonra Azərbaycanda ə idarə edən bir potensial qalmır. Azərbaycan parçalanır dövlətlər arasında. Ermənilər, ruslar, nə bilmə, İran və s. belə deməli tamamilə öz müstəqilliyimizi itirərdi. Ona görə mən elə bilirim ki, İlçbəyin bu hərəkəti düzgün siyasi baxımdan düzgün qərar oldu. Azərbaycanın da düşməni vardı. Bir düşmən Nağdır. Ada da məlumdur, yer də məlumdur. Ermənistanıdır. Amma digər bir düşmən necə dəyərlər, Çə, çələklə, vicdilə və s. hərəkət eləyirdi. Ürəyincə də oldu ki, Azərbaycan müstəqil olsun. Günənə qədər ona tabe idi, istəyir ki, bundan sonra da ona tabe olsun. Ona görə, e, deməli düşmən həmişə ayıqdı. Gələ elə addımlar atasam ki, o addımlar düz, ol, düzgün olsun. Xaricilər istifadə elədi, momental istifadə edirdi. Bir gün necəsinə istifadə eləyəcək. Məqam yaranı biz bundan istifadə edəcəyik. Hı -hı. Hə. Bəs ümumiyyətlə ə, ölkədə xaos yarandığı bir dövrdə Elçibəyin Kələkiyə getməsini necə qiymətləndirirsiniz? Bu mürəkkəb hadisədir. Bunu güclü politoloqlar deməli açıb bilər, hə. Çox mürəkkəb hadisədir. Amma bəlkə də Azərbaycanın müstəqilliyi naminə naminə ətilmiş bir addım, yəni Allahın razılığı ilə elçibəyə gedibdi. Çünki elçibəyin orada olması hiss olunurdu ki, ola bilərsən ki, ha təzə hakimiyyətə gələn hakimiyyətin bir qanadını öz üzərinə götürürlər. Heydər Əliyev maneşirlər çox olardı. Hətta vardı da heyilə ideyalar vardı. Mənim yadımdadır ki, bu da gedəcəkdi, bir çay işləyəndən sonra gedəcəkdi, sürətli davracaq, sonra hakimiyyət bizdədir. Belə ideyalar vardı. Kim irəvsürdü o ideyaları? Əxəcədə olan qüvvələr. Bəli. Well qüvvələr. Çünki onlar hətta belə düşürdü Heydər Əliyev müvəqqəti cəlifdi. Bu silklənmədə bu da təsir gətirə bilməyəcək. Elə düşünürdülər. Tə, bu, tə, amma onlar demişdilər ki, sürəti neytrallaşdıracaq özü təbi. Ondan sonra yenə yəni, qüvvə bizdə olacaq. Belə düşünənlər var idi. Amma heələ olmadı. Heydər Əliyev Azərbaycanın gəldi, hakimiyyəti götürdü və dedi ki biz müstəqil dövlət olarıq. O zaman ki hamımız bunu istəyək. Biz müstəqil dövlət olmaq üçün hamımız şəxsi mənfəətlərdən imtina etmədik. Hamımız şəxsi mənfəətdən imtina etmədik. Və ondan sonra dedik Azərbaycanın bir Heydər Əliyev təkrar söz demir. Amma bir sözü 5 dəfə təkrarlədiyiydi. Azərbaycan dövlət müstəqilliyi dönməzdi. Əbəddədi. Sarsılmazdı bunu 5 dəfə təkrarlayır. Bax o 3 dənə sözün yerini dəyişə-dəyişə. Də Birində deyir sarsılmaz və dönməzdir əbəd edə. Birində deyir əbəd əbəd edə sarsılmaz dönmədi belə. Bunla nə deyirdi? İnsanların beyininə yeridir də şey bu keçmiş Sovetdən qalan beyinizdə olan o fikirləri çıxardan tulluyun. Biz müstəqil olaq. Hı -hı. Onu hamımız istəməli yox. 100 nəfərdən 60-ı 70-i müstəqillik istəsin. 30-u müstəqil yox, elə biz əvvəlki kimi çayşağ deyəndə pozulur. Olmur. Çünki o 30 nəfəri həmin o keçmiş metropol çox sürətlə istifadə edə bilər. Hətta belə oldu ki, bir çox deməli SR-nin dağılmasına bağlı səs vermədə Çoxlu tanımış ziyalılar Azərbaycanın müstəqil olması nələyinə səs verdilər. Hı -hı. Şahlar mənim son olaraq istəyirəm bir məsələdə qısaca münasibət bildirəsiz. Xəcic müsaviət cütlüyünün hakimiyyətdə olduğu dövrlərdə ölkədə silahlı qarşıdurma yaratmışdılar onlar. Ümidlə nəyə nail olmaq istəyirdilər bununla? Əgər hakimiyyət istəyirdilərsə onsuz da hakimiyyətdə idilər. Mən o səndə bu sualın cavabını verdim. Onlar Hı -hı. sürətdən qurtulmaq istəyirdilər. Amma Heydər Əliyev onun yaratdığı yap ə e, e, yəftə olan o güdürətli insanlar Heydər elin arxasına möhkəm dayandırdılar və Heydər eliv ayağını torpağa möhkəm basdı. Çox sağ olun, təşəkkür edirik, gəldiniz, bizim suallarımızı cavablandırdınız. Sağ olun. Biz 28 il əvvəl 1993-cü ildə cərəyan edən iyun hadisələrini müzakirə etdik. Studiyamızın qonağı isə 90-lılardan olan professor Şahlar Əskərov idi.